Birleşmiş Milletler Təşkilatı çərçivəsində fəaliyyətini davam etdirən Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Adhanom Ghebreyesus yeni epidemiya xəstəliyi ilə bağlı xəbərdarlıq edib. Sirli xəstəlik olaraq xarakterizə edilən xəstəlik X haqqında danışan Tedros Adhanom Ghebreyesus bu epidemiyanın koronavirustan 20 qat daha ölümcül ola biləcəyini bildirib. Ümumdünya Səhiyyə Təşkilatı 2021-ci ildə bu xəstəliklə bağlı təhlilini dərc edərək 75 milyon insanın həyatını itirə biləcəyini vurğuluyor. Davos'ta keçirilən Dünya İqtisadi Forumuna qatılan Tedros Ghebreyesus sözü gedən xəstəliklə bağlı bunları deyib. Ümid edirəm ki, may ayında bütün ölkələr ümumi düşmən olan pandemiyaya qarşı razılığa gələcəklər. COVID-19 zamanı çoxlu insan itirdi, çünki onları idarə edə bilmədi, onları xilas etmək olardı, amma kifayət qədər oksigen olmadı, deyə Ghebreyesus bildirib.